Doğma yurdumuza dinc yolla qayıtmaq tələblərimiz Ermənistanın ərazi bütövlüyü və ya suverenliyinə xələl gətirən hal kimi təqdim oluna bilməz. Biz qayıdış məsələsində Ermənistan hökuməti ilə hər zaman birbaşa dialoqa hazırıq. Bu fikirlər Ermənistandan didərgin salınmış Azərbaycanlıların təhlükəsiz şəkildə və ləyaqətlə geri qayıdışını təmin etmək, qlobal kontekst və ədalətli həll mövzusunda keçirilən konfransda səsləndirilib. Azərbaycan və 30-dan çox xarici ölkədən 100-dən artıq qonağın iştirak etdiyi konfrans daha sonra Ermənistandan Azərbaycanlıların qovulması, beynəlxalq hüquqda köçkünlük problemi və digər panel müzakirələrlə davam edib. Bugün Ermənistanda bir nəfər də olsun Azərbaycanlı qalmayıb. Ermənistan qəbristanlıqlarımızı, mədəni və dini abidələrimizi sistemli şəkildə dağıtmışdır. Bu ağrılı tarixi faktları sadalamaqda məqsədimiz ixtilafı davam etdirmək deyil, sülh, barışıq və qayıdış istiqamətində apardığımız çətin yolun başlanğıc nöqtəsini vurğulamaqdır. Biz öz məqsədimizə, doğma torpaqlarımıza qayıdışa, dialoq yolu ilə nail olmaq əzmindəyik. Beynəlxalq təşkilatların və cəmiyyətin bu prosesdə iştirakı zəruridir. Ona görə də diplomatik addımlar və vasitəçilik səyləri davam etməlidir. Hətta Azərbaycan Qarabağda olan erməniləri bölgəni tərk etməməyə çağırırdı. Çünki onlara bərabər hüquqlu vətəndaş olmalarını təklif etmişdi. Nəticədə Ermənistanda olan müəyyən qruplar, həmçinin erməni diaspora və bəzi qərb ölkələri Azərbaycan əleyhinə kampaniya apardı. Həmin dairələr bugün insan hüquqlarının təmin edilməsindən danışırlar. Ancaq vaxtilə Azərbaycanlıların hüquqları tapdalananda buna göz yummuşdular.